Salam əziz izləyicilər, 8 may 2024-cü il Tərtərdə 3 baş yanı balalı mal satışa çıxıb. Gördüyünüz bu birinci mal yanı balalı mal sahibi dediyinə görə 3 gündür doğub, gün ərzində səhər axşam 10-12 litr arası bulama verir. Altındakı bala dişidir, buyurub baxa bilərsiniz, qiymətin 2100 manata deyir, real alıcı olsa təbii ki aşağı yeri var.